Avqustun 10-da Neftçi komandası futbol üzrə UEFA Konferans Ligasının 3-cü təsvifat mərhələsinin ilk oyunu çərçivəsində Bakıda Türkiyənin Beşiktaş kollektivini qonaq edəcək. Bununla əlaqədar həm ölkəmizdə olan, həm də qardaş ölkədən gələcək azarkeşlərin təhlükəsizliyinin yüksək şəkildə təmin olunması və oyun zamanı azarkeşlər arasında yarana biləcək mümkün arzu olunmaz halların qarşısını almaq məqsədi ilə Neftçi klubu tərəfindən müvafiq preventiv tədbirlərin görülməsi planlaşdırılır. Həmişə UEFA nümayəndəsi və hakimlər üçün inspektor gəlir. Bu dəfə hətta security ilə bağlı özlərini nümayəndə belə göndərəcəklər və oyundan bir gün vaxt təhlükəsindən bağlı hüquq mühafizə orqanlarının da klub təhlükəsizlik əməkdaşlarının iştirakı ilə bir iclas da keçiriləcəkdir. Və digər belə deyək, azarkeşlər arasında ümumiyyətlərin qarşısını almaq üçün hətta bura olaraq belə bir bəyanat da paylaşdı klub ki, digər Beşiktaş azarkeşləri yalnız və yalnız öz sektorlarında otursunlar da, yəni mümkündürsə, yəni başqa bizim qrupların içərisinə bilet əldə edib Beşiktaş forması və yaxud da bir atributları ilə həmin sektorlara daxil olmasınlar. Çünki hər hansı bir ixtişaş ola bilər, hər hansı bir təhlükəsizlik, təhlükəli bir vəziyyət yarana bilər. Bunlarla qədər olaraq da müraciətimizi eləmişik, indi maksimum stadionda da digər təhlükəsizlik tədbirləri həyata keçirəcəyik. Qeyd edək ki, oyunun biletləri bugün iTicket az saytında satışa çıxarılıb. Bu oyuna çox tələbat olduğuna görə bizə heç belə deyək, kassadan bilet satışa çıxarmağa heç imkan olmadı. Yəni, satışa çıxartdığımız bütün biletlər onlayn şəkildə 9 dəqiqə ərzində demək olar ki, tam tükəndi. Yalnız bizim azarkeş qrupu üçün nəzərdə tutulmuş sektor və rəqib komandanın azarkeşi üçün nəzərdə tutulmuş sektorların biletləri qalıbdır. Onlar da fan qrupların özlərinə satış həyata keçirilir. Səfər komandasının xahişi ilə səfər komandasının biletləri özlərinə verilib. Onların azarkeşləri yalnız Beşiktaş klubuna müraciət edərək biletləri əldə edə bilərlər. Neftçi Beşiktaş maçı saat 21-də başlayacaq.